Herkese salam, kanalıma hoş geldiniz. Günay Bəxşəliyeva sosial media hesabından yeni video görüntü paylaşarak baldızı Nərgiz Bəxşəliyevaya teşekkür edib. Günay qeyd edib ki, ən sevdiyi şirniyatı baldızı onun için hazırlayıb. Sözü gedən video görüntünü sizlere təqdim edirəm. Buyurun izləyin. Teşekkür ederim. Lənkəran çaydan yanım. O çay tamını hiss eləməyi çox sevirəm. Gecənin bu saatinde bunu hara koyayım ki altı yanmasın çaydan. İstedim. Bura koyacağım. Hala kalkmağa halım yoxdur. Baldızım mənim üçün geçen paxlava göndərib. Yeriniz məlum. Çoxdur. Kim istəyirsə buradan göndərə bilərəm. Bilir ki mən bu paxlavanı xüsusən çox sevirəm. Nərgiz çox sağ ol. Saat neçədir? Bir de yoxsa keçdir. Ondan da Nərgiz, ondan da. Yoldayıq. Dediyimiz kimi canlı canlı Zaurla günaydından çıxdıq. Bir neçə maşın kimlər getdi bizlə bu evə? Hansı məşhurun evinə gedirik? Hamısını biləcəyiz. Bizim.